Naxçıvanda ən iri marketlərinin birinin önündəyik. Bizdə olan məlumata görə Naxçıvanda marketdən alış-veriş edəndən sonra əlavə dəyər vergisini oxutmaq mümkün deyil və ümumiyyətlə o çekləri vermirlər. Biz bunu özümüz yoxlayacağıq. Ədəbə verirsiniz? Yox da ədəbəniz. Düzəlmiş, cəldiklər keçmiş, demək etmişik. Qalıdısı, ayın birindən müştəyir. Geri oxuda bilmirik amma. Ha, indi oxuda biləcəyik. Yox, oxu, oxudmayacaq amma bu. Yoxlayaq. Yoxlayın. Gördüyünüz kimi ədəbiyyat çeki yox idi yəni burada. Biz bunun şahidi olduq. Bariz nümunəsi oldu. Yəni bizim üçün tam əmin olduq. Yəni deyilənlər həqiqət idi. İndi alıcılardan da soruşacağıq. Əlavə dəyər vergisini ödəmə çekini, yəni çeki yoxlaya bilirsinizmi? Ümumiyyətlə ədəbə geri alı. Heç. Məlumat istəmirsiniz, tələb eləmirsiniz heç? Tələb eləmişəm ancaq özüm heç maraqlanmıram ondan. Yəni verirlər mi sizə? Verirlər, bəli. Var indi göstərə bilərsiniz. Var, bəli, burdadır. Amma yox, siz bunu oxutmamışsınız. Oxutsaydınız görəcəkdiniz ki, yoxdur. İşləmir çünki. Hə, yox, onun başım çıxmır. Yəni belə bir çeklə rastlaşmışsınız burada ümumiyyətlə alışverişdə? Rastlaşdım, rastlaşmışam. İndi aldınız? İndi aldıq, yox, amma. Var ümumiyyətlə göstərə bilərsiniz? Yox, yox. Yoxdur. Yox. Naxçıvanda marketlərdə, bir çox istiqamətlərdə alış-veriş zamanı əlavə dəyər vergisinin oxudulmasında, onun əldə edilməsində problem yaşandığını qeyd etdik və biz bu məsələlərə və digər suallarımıza açıqlama almaq üçün Naxçıvan Dövlət Vergi Xidmətinin mətbuat xidmətinin rəhbəri ilə danışacağıq. Qəzənfər mən xoş gördük sizi. İlkin sual aydındır. İstərdim bu məsələyə bir aydınlıq gətirərdiniz. Artıq proses necə olacaq? Yəni əlavə dəyər vergisinin ədəbənin qaytarılması ilə bağlı müxtəlif qada vətəndaşlarının müraciətləri bizlərə daxil olurdu. Qeyd edim ki, son bir ay ərzində Bakıdan dəvət olmuş operatorlar, yəni vergi ödəyicilərlə bağlı əmin operatorlar arasında bağlanmış bu müqavilə əsasında yeni nəsil nəzarət kassa aparatlarının quraşdırılması işi artıq həyata keçirilir. Siz də özünüz müşahidə etdiniz. Mən qeyd edim ki, artıq bu günə kimi 50-yə yaxın sahibkarlar obyektində belə yeni nəsil nəzarət kassa aparatlarının quraşdırılması işi yekunlaşıbdır. Bu işlər yenə də sürətlə davam edir. Yəni inanıram ki, yaxın günlərdə artıq Naxçıvan müxtəlif qasası sakinləri də ədəbə geri alan öz ödədiklər ədəbənin bir hissəsini geri ala biləcəklər. Bugünə qədər təbii ki olub yəqin ki, sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün müraciət edənlər var. İndi necədir? Son, mənim üçün çox maraqlı idi. Son bir ay ərzində və yaxud da son 10 gün ərzində bir statistik rəqəmdə artım varmı ki, insanlar bəli, daha çox müraciət etməyə başlayıblar sahibkarlıq fəaliyyətinə məşğul olmaq üçün? Buyurun. Dövlət vergi xidmətinə sahibkarlıq fəaliyyətlə məşğul olmaq üçün müraciət edən şəxslər 2022-ci ilin əvvəlki dövrlərlə yeni eyni qayda müraciətlər davam etmişdir. Yəni 2022-ci ilin mən son qeyd etdiyiniz kimi dekabr ayında məlumat sizə vermək istəyirəm. 2022-ci ilin bu gün olan dekabr ayının bu gün olan məlumatına əsasən 21 kommersiya hüquq şəxs və yerli vergi orqanları tərəfindən 223 fiziki şəxs sahibkarlıq qüsotuna alınmışdır. Yəni sahibkarlıq qüsotuna alınanların sayında artım onun tendensiyası ondan ibarətdir ki, artıq vətəndaşlar fiziki şəxs qismində deyil də həm də hüquqi şəxs qismində bizə müraciət edirlər. Bu da təbii ki, yeni-yeni iş yerlərinin yaradılmasına və dolayısıyla vergi daxil olmanın artmasına şərait yaradan əsas amillərdəndir. Yəni əvvəlki dönəmlə müqayisədə artıq artım hiss olunur. Əlbəttə, yəni yenə də qeyd etdiyim kimi hüquqi şəxslərin artımında tendensiya vardır. Yəni ötən il müvafiq dövrlə müqayisədə artım müşahidə olunubdur. Bu da hüquqi şəxslərdə artımı yenə dediyim kimi əsas odur ki, yəni hüquqi şəxs qismində fəaliyyət göstərən şəxs yeni sahibkarlıq yerinin yaradılmasına, yeni iş yerlərinin yaradılmasına və sahibkarlıq fəaliyyətinin genişlənməsinə əsas verən amildir.